Bəzi sürücülərin idarə etdiyi nəqliyyat vasitələrində bıçaq, balta, beş barmaq və s. kimi soyuq silahları gəzdirməsi halları çoxalıb. Sürücülər arasında anlaşılmazlıqların tez-tez müşahidə olunduğunu nəzərə alsaq, bu çox böyük fəsadlarla nəticələnə bilər. Belə ki, mübahisələr böyüdükcə əlbəyaxa davalara çevrilir. Avtomobildə soyuq silah gəzdirilərsə belə, kiçik münaqişələr böyük cinayətlərə səbəb ola bilər. Sürücülər avtomobildə soyuq silahları hansı səbəbdən gəzdirir? Bəs bunun qarşısının alınması üçün hansı tədbirlər görülməlidir? Bu barədə Avtosferaza açıqlama verən sosioloq Lalə Mehralı bildirib ki, avtomobili olan hər kəs texniki nasazlığa görə yolda qalma ehtimalına qarşı hansı cihaz və əşyalara ehtiyac olduğunu bilir və onları yük yerində saxlayır. Əgər avtomobildə texniki nasazlıq anında istifadə edə biləcəyindən əlavə hər hansı bir soyuq silah adlandırdığımız silah saxlayırsa, demək ki, əslində məqsəd başqadır. Ya davaya meyillidir, ya dava anında müdaxilə eləyə bilmə potensialı var o insanda. Sosioloq vurğulayıb ki, silahların gəzdirilməsi halı ümumiyyətlə yol verilməzdir. Belə hallarda müsadirə edilməsi, yoxlanılaraq əlindən alınması tamamilə qanuna uyğun vəziyyətdir. Ümumiyyətlə, gəzdirilməsi qadağan edilməlidir. Özündən çıxan təbiətə malik insanlar çoxdur. Ona görə də hesab edirəm ki, belə insanların silah gəzdirməsi, odlu, soyuq fərq eləməz, qanuna uyğun deyil. Müsadirə eləmək ən yaxşısı, ən təhlükəsizidir. Məsələ ilə bağlı açıqlama verən psixoloq Bahar Bəylərova qeyd edib ki, sürücülərin nəqliyyat vasitəsində soyuq silah gəzdirməsinin səbəbləri şəxsiyyət tipləri ilə əlaqədardır. Ki, bu hər kəsə aid edilməyə bilər. Bu şeyin altında çox fərqli səbəblər ola bilər. Hər hansı bir travmada ola bilər bunun altında. Amma o insanlar ki, məsəl üçün hər şeyi ağılla idarə etmə məsələsində özlərinə güvənmirlər, öz güvən əksikliyi yaşayırlar. Adətən o insanlar həmin o soyuq silah gəzdirən insanlara çevrilirlər. Eyni zamanda ağıl gücü daha öndə olmalıdır, nəinki qol gücü. Bu da tərbiyənin bir göstərgəsidir. Soyuq silahlarla baş verən cinayət hadisələri günbəgün artır. İnsanlar artıq münaqişələrdə söz və ağılla yox, qol gücü ilə davranırlar. Güman edirik ki, sürücülər qeyd olunan məsələnin necə böyük fəsadlara yol açacağının fərqinə varar. Nə avtomobilində, nə də üzərində cinayət alətinə çevrilə bilən əşya gəzdirməz.